Salam Rafael, xoş gördük. Salam Ziya, xoş gördük. Çempionlar Liqasında ən çox oyun keçirmiş 5 futbolçu adı çəkməyini istəyəcəm səndən. Tak, 5. Demək, bir də Ronaldo'dur 100%. Bəli, 187 oyun, 2-də Iker Casillas. 181 oyun. Səhv eləmirəmsə 3-də Ramos olmalıdır. Yox, Ramos siyahıda yoxdur. Xavi. Xavi 5-ci pillədə qərarlaşır. Aha. İlk 3 və 4-cü yerdə eyni sayda 2 futbolçu. Ryan Giggs. Yox. 3-cü pilləni mənim fikrimcə yəni tez tapmalısan. Aktiv oyunculardan da hazırda. Bəli. Səhv eləmirəmsə Modric. Yox. Barselonada əfsanələşmiş futbolçu. Barcelona deyəndə kim ağlına gəlir ilk? Messi. Bəli, Messi Leo. 2-ci pillədə. Eyni sayda oyunla ilə 163 oyunla. Eyni sayda kim qaldı ki? O Real əfsanəsidir. Yox, Bavariyada. Thomas Müller. Bəli, Thomas Müller. Thomas Müller hər yerdə var. Oyunla ilk 5-likdə 3-cü pillədə Messi. Deməli Ronaldo, Ronaldo, Casillas, Messi və Müller eyni sayda 5-ci pillədə isə Xavi Hernandez. Xavi. Təşəkkürlər, Xavi o Rafael. qədər oynayıb yəni.